deməli Türkmenistan çıkmak şartıyla bizim qonşularla beynəlxalq səviyyədə olan deməli rəqəmləri deyəcəm. Ona görə ki açıq formada qeyd edirəm. Dünyada 3 cür yalan var. Yalan, ağ yalan, statistika. Statistika ondan da xarab. Ona görə də bunları nəzərə almaqla o beynəlxalq səviyyədə olan. Beynəlxalq səviyyədə olan statistikaya əsasən Türkmenistan çıkmak şartıyla bütün qonşu ölkələrdə deməli ömür uzunluğu bizdən yüksəkdir. Amma bütün qonşu ölkələrlə müqayisədə bizdə pensiya yaşı yüksəkdir. Bu hansı məntiqə sığan bir şeydir? Azərbaycanın aidiyyatı orqanları pensiya yaşını artırmaqda tələsiblər. Fakt da göstərir ki, məsələn, bütün dünyada pensiya yaşı artırılır və elə ölkələr var ki, 65-dir, 66-dir, 67-dir. Üzr istəyirəm, 65, 66, 67 deməli, yaş, pensiya yaşı təyin edənlərdə ömür uzunluğu 83, 84, 85 yaşdır. Yaxud da həmin ölkələrdə deməli, 65, 66 yaş müəyyənləşdiriləndə aşağısı 1500, ortası 2000, yuxarısı isə 2900 dollar pensiya alır. Bizdə 220 dollar pensiya alır.